maraqlandı və xalq arası Zeynəb Xanlarovanın çıxışı böyük müzakirələr səbəb oldu. Ümumiyyətlə, onun dediyi sözlərə, fikirlərə sizin münasibətiniz necədir? Bilirsiniz, əslində bir yaşlı insan olaraq Azərbaycan Respublikasının parlamentinin uzun illər millət vəkili kimi orada ad qoymuş SSR xalq artisti, Azərbaycan Respublikasının xalq artisti, yaşlı bir nüfuzlu insanın fikrini bu dərəcədə də geniş müzakirəyə ehtiyac yoxdur. O öz istək və arzusunu bildirib, əlbəttə ki, bir çox məmurların biganəliyi sayəsində, soyuqqanlılığı sayəsində yığılıb qalmış problemləri kütləvi şəkildə cənab prezidentə söyləməyin özündə də bir anormallıq var. Əlbəttə, cənab prezident ora dəvət edibsə, hər kəs ürək sözünü deyəcək. Sadəcə olaraq, yəqin ki, Zeynəb xanım oradakı düşünülmüş fikirləri, ona müraciət olunanları öncədən hiss elədiyi üçün insanları bir az cənab prezidentə yük qoymamaq üçün, onun çiyinlərinə yük qoymamaq üçün, artıq cənab prezidentin hər bir şeydən məlumatı olduğu üçün insanlara o cür müraciət edib. Ancaq bizə elə gəlir ki, bəzi insanlar ən gözəl sözü belə pis mənaya çevirirlər. Mənim aləmimdə orada Afaq xanımın da qaldırdığı məsələ, Zeynəb xanımın da dediyi bir ağ bir çək nəsiyyəti, tövsiyəsi, Fərad Bədəlbəyliyin də oradakı müraciəti, Anar müəllimin də müraciəti, qəbul olunan müraciətdir dövlətimiz üçün, dövlətçiliyimiz üçün xeyir gətirən bir müraciətdir. Bilirsiniz ki, bu günlərim Azərbaycanda artıq naşı insanlar dünyada olan qlobal problemləri bir kənara qoyub, Azərbaycanda olan kiçik problemləri böyüdərək sanki dünyanın sonudur gəlib deyə insanları narahat edirlər. Bəzi insanlar var ki, özləri öz düşüncələri ilə necə ki, uzun illərdir ki, o lazımsız qəzetlərin yazdığı məqalələrlə öz həyatlarını tənzimləyirdilər. 20 ildir, 25 ildir bunlara görk olmur. Azərbaycan dövlətinin qurucusu banisi dahi Heydər Əliyev var. O ideyanın həyata keçməsi üçün milyonlarla Azərbaycan xalqı var. İnanıram ki, bəzi məmurcuqların biganəliyi, bəzi məmurların axsaqqallarla, axsaqqal şurasının rəhbərləri ilə münasibətlərini qurmamasında onların özlərində bir günah axtarmaq lazımdır. Ölkə başçısı artıq insanların bütün problemlərini şəxsən özü maraqlanır. Bu deməkdir ki, indiyənə qədər ümid etdiyi, etibar etdiyi insanlarda biganəlik olub. Bu günlərin prezident administrasiyasının qarşısında kütləvi sürətdə insanlar axınır, problemlərini deyirlər. Ancaq bir dənə icra başçılarının qarşısında bir dənə vətəndaş yoxdur. Nəyə görə? Çünki onların çoxu onları qəbul edə bilmir, onlarla ünsiyyət qura bilmir, əsəbləşirlər, insanlar da üzünü tutur haqlı yerə, düzgün ünvana. Mənə elə gəlir ki, bizim dediklərimizdə həqiqət var və o mədəniyyət işlərində hər biri haqlıdırlar. Belə deyək, ölkə başçısı əgər problemlərlə maraqlamağa gəlibsə bir halda, Zeynəb Xanlarovu narahat edən məqam nədir ki, imkan vermək istəmirdi ki, insanlar dərdini orada danışsın? Bilirsiniz, Zeynəb xanım özü yetərincə Milli Məclisdə problemlərlə bağlı danışıb. Yəni, o bir insan olaraq onu demək istəyirdi ki, yəni şəxsi problemlərinizi danışmayın. O, orada demədi ki, siz danışmayın. Olsun da şəxsi problem danışılmır. Şəxsi problem danışılmasın. Şükürlər olsun da ki, orada şəxsi problem olmadı, ümumi milli məsələlər qaldırıldı. Mənə deyir ki, görüşün özü də gözəldir, görüşdə səsləndirilən fikirlər də gözəldir. Hər bir fikirə hörmətlə yanaşmaq lazımdır. Qurtdalıyıb, qurdun çıxartmayın. Cavid, başa düşdün də sənə nə demək istəyirəm. Çox sağ olun.